Ümumiyyətlə, bu gün dini gözəl təqdim eləməyə ehtiyac var. Din gözəldir, gözəl təqdim olunmur. Başqaları çirkin şeyi gözəl təqdim edir. Bizim əlimizdə gözəllik var, biz onu çirkinləşdirib cəmaata çatdırırıq. Müraciətdir. Tuhaful Uğul kitabında da var bu məktub. Biraz mətni daha genişdir. Önəmli bir sənəddir. Bəlkə də mən görməmişəm, eşitməmişəm ki, bizim məsumlardan kimsə otura öz əli ilə məktub yaza cavanlara. Yəni, bu Həzrət Əli üçün istisna. Özə Siffeyn döyüşündən sonra həyatının bir qrubuna yaxın, sonuna yaxın bu məktubu yazır. Əvvəlində də yazır ki, mən bu saat dünyadan getmək, axirət fikrində olmalıyam və fikrindəyəm. Amma sən gör mənə nə qədər əzizsən ki, sən bədənimin parçasısan ki, bu ömrümün bu çağında oturub sənə məktub yazıram. Bu əslində övladına məktub deyil. Deyirlər elə bu bütün cavanlara, gənclərə olan müraciətdir Həzrət Əli əleyhissalam tərəfindən. Geniş məktubdur. Mən onu oxumayacağam sizin üçün təbii ki. Orada elm və cahillik haqqında, bilmək və bilməmək haqqında bir neçə məsələ var, onu sizin üçün oxuyub tərcümə edəcəm. Hətta bəzisinin vaxtın azlığına görə ərəbcəsini oxumayacağam. Əvvəlcədən deyirəm ki, ərəbcəsini oxumayacağam ki, vaxt getməsin. Yəni, hava istidir, oruc, insanlar da bayırda dayanıb. Baxırsan, bu məktubda Əli əleyhissalam bir ruhiyyəni aradan aparmaq istəyir. Bir pis adəti aradan aparmaq istəyir. O nə ruhiyyədir ki, Həzrət Əli o ruhiyyəni vurur bu məktubda. O ruhiyyə budur ki, insan zənn edir ki, çox şey və ya hər şeyi bilir. Bunu dərhal inkar eləməyin, deməyin ki, məndə belə şey yoxdur. Bu, şuuraltı olaraq çoxumuzda var. Bəlkə cürətlə deyərəm, hamımızda var. Şuuraltı olaraq bu var bizdə. İnsan zənn edir ki, çox bilir. Bir şey bilən kimi, məlumatı çoxalan kimi qürur götürür adamı. Və öz bildiyinə zidd olan şeyi qətiyyətlə inkar eləyir, təkəbbür göstərir, anlamaq istəmir. Həzrət Əli bu məktubda bu alimlik iddiasına qarşı qiyam eləyir. Necə, belə deyə də, psixoloq kimi, insan şunas kimi toxunur məsələlərə? Ki, insan şunas kimi yox, ən böyük insan şunas onlardır. Deyir, o cavana müraciət edir. Elə bil ki, burada oturanların hər birinə. Mən sənə qiyamətdən, tarixdən, Allahdan, dindən, dini hökmlərdən xəbər verdim. Sənə bu agahlıqları verdim. Və qəraətükə bi ənvail cəhalat li ənlə tuəddə nəfsəkə alimən. Deyir, mən səni müxtəlif növ cahilliklərindən agah elədim ki, bilmədiklərimi dedim ki, özü alim saymayasan. Görün, hardan vurur adamı. Bu məktubda deyir, İ'ləm ya bu nəyyə, İ'ləm, bil mənim oğlum, bil mənim övladım. Ondan sonra deyir ki, bütün bunları dedim ki, bilmədiklərimi sənə agah elədim səni. Ki, sən biləsən ki, çox şey bilmirsən, səndə olan bu qüruru sındırmaq, təkəbbürü qırmaq istədim ki, özü alim saymayasan. Özü alim saymayasan. Məqsədim səni bilmədiklərindən agah etməkdir. Ki, sən bilmək iddiası eləməyəsən. Bizim hamımızın içində bir mənfi xislət var. Özümüz də hiss eləmirik. Biz özümüzü çox bilikli sayırıq, səlahiyyətli sayırıq. Əli əleyhissalam o hissi vurur. Çox açıq, səmimi şəkildə də deyir, mənim məqsədim bu idi. Bir adama deyəsən ki, nadandır, nadan sözü təhqir deyil. Nadan bilməyənə deyirlər. Cahil, nadan. Cahil, məsələn, məcrhul, məlum. Ərəb dilində də məcrhul, cahil, bilinməyənə deyilir, məlum, bilinənə. Cahil nə isə bilməyəndir, alim nə isə biləndir. Hamı bir həddə qədər cahildir, bir həddə qədər alim. Nə isə bilmir, ona nisbətdə cahildir adam. Yəni, bunlar təhqir deyil. Nadan sözü, cahil sözü təhqir deyil insan üçün. İnsan nə isə bilmir. Özünü alim bilmək eyibdir insana. Eyib budur. Bilməməzliyi eyib deyil.
Əleyhissalam cavana deyir ki, istəyirəm ki, özünü cahil biləsən ki, sənə nəsə bilgi verəndə ehtiram göstərəsən elmə, savada, bilgiyə. Təvazökar davranasan. Bu adamlar ki, özünü alim bilmir, onlar təvazökar olur. Elm öyrənməkdə təvazökar olur elmin müqabilində. Ondan sonra görün nə buyurur. Bunlar lazımlı mövzulardır. Buna diqqətlə qulaq asın. Buyurur ki, فَاِنَّ الْعَالِمْ مَنْ عَرَفَ اَنَّمَا يَعْلَمُوا بِمَا لَا يَعْلَمْ قَلِيلٌ Deyir, alim o adamdır ki, anlayır ki, bildiyi bilmədiyindən çox azdır. Bildiyi bilmədiyindən çox azdır. Biri minbərdə oturub danışırdı. Bir qadın sual verdi, dedi, bilmirəm. Dedi, bilmirsən o minbərdə niyə oturmuşsan ki? Dedi ki, bildiyim qədər oturmuşam bu üç pillə qalxmışam, bildiklərim. Amma bilmədiyim qədər minbər düzəltsəydilər, minbər göylərə qalxmalı idi, bilmədiyimin üzərində qurulsaydı. Doğrudan da alim o adamdır ki, oxuduqca bilir ki, bildiyi bilmədiyindən azdır. Bilmədiyi bildiyindən çoxdur. Alim bu adamdır. Alim öyrəndiyicə özünü elmsiz bilən adamdır. Elmin əvvəlində var, adamı qürur götürür, cavan uşaqlar 5 dənə kitab oxuyur, elə bilir dünyanın alimidir. Amma elm dəryasına baş vurduqca insan bir şey başa düşür ki, mən bilmirəm. Bilməməyini etiraf edir. Bir elmin ki sonu insanı bilməməyini etiraf etdirmirsə o elm faydalı elm deyil. Elm odur ki aparsın bir yerə çatdırsın ki insan desin mən bilmirəm. Bildiklərinə şübhə eləməsin. Yəni bildiyinin bilmədiyinin müqabilində damlı olduğunu anlasın, başa düşsün. Adam var bir söz işlədilər, indi hər şey şunasdır. Hər mövzuda bunun fikri var. Heç nə də bilmir ha. Hər mövzuda mütəxəssis kimi rəy bildirir. Film göstərirlər, onu tənqid edir. Hansısa bir hadisə olur, onu təhlil edir. Hər şeyə səlahiyyətli bilir. Sosial şəbəkələr belə adamların sayını artırıb. Qabaq insanlar ya kitab oxuyardı, ya xəbərlə maraqlanan saytlara girərdi. Bu xəbərin öz əhli var idi da. Öyrənərdi oxu. İndi də hamı üçün açılıb, hamı da elə bilir ki, savadlı olmaq bu deməkdir ki, o lentada görünən xəbərləri oxuyanda adam olur savadlı. Bilmir savad sözünün mənası nədir. Ona görə də hər şeyi hamı təhlil edir. Mən demirəm, təhlilin qarşısı alınsın, özü özünə insan gərək bir bariyer qoysun ki, axı mənim səlahiyyətim varmı bir məsələni hər tərəfli bilmədən onu qətiyyətlə tənqid eləməyə? Mənim axı buna səlahiyyətim nə? Hər öz fikrini yaza bilər, amma fikir yazmağın da bir necə deyim, bir qaydası qanunu var. Bir sahədə ki, mən səlahiyyətim yoxdur danışmağa, mütəxəssisin müqabilində qətiyyətlə söz demək, o deməkdir ki, mən nə özümü tanımışam, nə elmdən agahlığım var, nəyisə. İnsan ümumiyyətlə bir qədər elmin müqabilində təvazökar olar. Bu vacib tapşırıqlar da Həzrət Əleyhissalam tərəfindən verilir. İnsanlar var ya, məsələn, biz necədir, qulaq asır, deyir, bilirik də, bunları bilirik. Bu, çox nadan insanlardır. Nadan olmaq ayıb deyil, bu nadan deyəndə, bunlar, bəlkə, üzr istəyirəm, təhqir olmasın, ağılsız insanlardır, ağılsız. Ya təzə söz eşidir, təzə bir söz eşidir. Öz bildiyinə ziddisə dərhal inkar edir, yox elə deyil. Ay qardaş, bəlkə bunun dediyi düzdür. Sənin məlumatların vəhi ilahidir, axı. Sənin məlumatın var, demirəm, otur təhlil elə. Dinən, həmən belə görmüşəm, bəlkə sən deyən kimi deyil, bir araşdıraq, baxaq. Dərhal öz bildiyi gətirib qoyasan, kiminsə sözünün qabağında ki, yox, elə deyilinlə sözü başlayasan. Dinən ki, mən bildiyimə görə, mənə məlum olduğuna görə. Bilgilərinə zidd olan təzə bir məlumat əldə eləyən kimi başlayır o saat ona hücum eləməyə, həzm eləyə bilmir. Bu hal cahillikdən pis haldır. Həsənzadə amülü var. Bu Seyid Həsən amülü yox. Həsənzadə amülü var. Şimdi bəzən qarışdırırlar. Həsənzadə amülü böyük arif və filosoflardan biridir. Əllamə Təbətəbayın onun barəsində onun müəllimi olub. Bir söz eşitdim, oxudum. Çoxdan da oxumuşdum, bu yaxında da gördüm o sözü. Deyir ki, Həsənzadəni ancaq İmam Zaman tanıyır. Həsənzadə kimdir? Öz tələbəsi haqqda deyir.
Deyir, Həsənzadəni İmam Zaman əleyhissalam tanıyır. Əllamə deyir bu sözü onun barəsində. Onun bir münacat kitabı var, mən onu oxumuşam. Deyir ki, ilahi bildicə çox gözəl arifanə dua eləyir. Deyir, ilahi bildicə cahilliyim artdı. Axırda dedi ki, cahilliyimi artır. Nə gözəl, mənalı dua eləyir. Deyir, mən bildicə bildim ki, bilmirəm. Bu bilmirəm hissi var, onu artır. Yəni, həm elmimi artır. Çünki mən daha çox bildicə, daha çox bilmədiyimi anlayıram. Ona görə də başqa şəkildə dua eləyir. Deyir, cahilliyimi artır. Yəni, çox bilim və bu bilimin nəticəsində də cahilliyimə etiraf eləyim. Bilməməzliyimə etiraf eləyim. Rəbbi zidni ilmən, Quran deyir, ilahi elmimi artır, bu həmin duanı başqa şəkildə deyir. Elmimi artır ki, cahilliyimi etiraf edim. Dolayısıyla, yəni cahilliyimi artır. Başa düşürsünüz, nə qədər dərin düşüncəli insanlardır bunlar. Böyük adamlar həyatlarından oxumuşuq, görmüşük. Bilirsiniz, necə olub? Bir dənə cavan uşaq bir məlumat verəndə uşaq kimi ona qulaq asıblar, təvazökarcasına. Bir elm desə, kim deyirsə, desin onun qarşısında təvazu ki. Amma bəzisi var, adam var, 5 dənə kitab oxuyub. Doğrudan deyə, böyle bir dənə təzə söz deyirsən, yəni nəsə bir şey, onun üzünün qiyafəsindən bilirsən ki, deyir, yəni ayağının altını görmür. Yəni, sən mənə nə başa salacaqsan? Bu qiyafə, bu yanaşma var, mənəvi inkişafın ən böyük maniyələrindən biri budur. Üzündən görsən, ki, yəni tez qutarsan Allah, sən indi öyrəndiyi, mən 10 il bundan qabaq bu yolu getmişəm. Amma böyüklər belə deyil. İrxəm əbdəkəl cahil. Bu böyüklərin duasıdır. İlahi cahil bəndövə rəhm elə. Bilməyən bəndövə rəhm elə. Bilməyən insan bilməyə can atır. Həmişə öyrənmək istəyir. Hədisdə var, hikmət möminin itirdiyidir. Bir şey itirmirsən, axtarırsan. Kafirin dəlində görsən, deyirsən, ay qardaş, bu mənim də, qaytarmalım. Deyir, elmə belə yanaşın. Kimin əlində olursa olsun, elmi götürün. Elmin teşnəsi olun. Amma elmin ziynəti təvazökarlıqdır.